Salam, hər vaxtınız xeyir. Bugün kiber təhlükəsizlik dərslərimizin 8-ci dərsindəyik. Bugünkü dərsimiz network, yəni şəbəkə dərslərimizin ilk hissəsidir. Bu dərsimizdə şəbəkələrin növlərindən tutmuş IP ünvanlarına, MAC adreslərinə, həmçinin routing və switching əsaslarına qədər geniş bir mövzunu əhatə edəcəyik. Elə isə gəlin başlayaq. Əvvəlcə müxtəlif şəbəkə növləri haqqında danışaq. Şəbəkənin növü, onun əhatə dairəsi və istifadə məqsədinə görə dəyişir. Burada şəbəkə deyəndə yalnız internet əlaqəsi nəzərdə tutulmur təbii ki. Bluetooth ilə əlaqələnmə ola bilər ya da başqa əlaqələnmə növü də ola bilər. Yəni ümumi məsələ odur ki, əlaqələnmə təmin olunsun, şəbəkə buna deyilir. PAN, Personal Area Network, bu şəbəkə növlərinin ilkidir. Fərdi çox kiçik bir ərazini əhatə edir, məsələn insanın ətrafını əhatə edir. Nümunə kimi telefonla ağıllı saata Bluetooth vasitəsilə qoşulmağı göstərmək olar. Daha sonra LAN gəlir, Local Area Network yəni. Bunun əhatə dairəsi ev, ofis və ya məktəb kimi kiçik məkanlara aiddir. Xüsusiyyəti kompüterlər və cihazları kabel və ya Wi-Fi ilə birləşdirməkdir və daha çox bunun üçün istifadə olunur. WLAN isə Wireless LAN mənasına gəlir, yəni LAN ilə eynidir. Sadəcə tamamilə simsiz əlaqə ilə işləyir. Daha sonra MAN gəlir, yəni Metropolitan Area Network. Bunun artıq ərazisi daha böyükdür. Şəhər və ya kampus ölçüsündə ola bilir. Məsələn, nümunə kimi də kampus deyəndə universitetlərin və ya bir şəhərin daxilində olan LAN-ların birləşdirilməsini demək olar. Və son olaraq WAN, Wide Area Network gəlir. Bu ən geniş əhatə dairəsidir və şəhərlər arası, ölkələr arası və ya dünya səviyyəsində ələ alınır. Nümunə kimi də internetin özü ən böyük WAN-dır. IP ünvanları nədir? IP ünvanları internetdə cihazların bir-birini tanıması və əlaqə qurması üçün istifadə olunur. İki növ var, IPv4 və IPv6. Bunların bir neçə fərqi var. İlk öncə görə biləcəyiniz kimi IPv4 daha köhnə bir texnologiyadır. IPv6 isə ondan sonra yaranmış bir texnologiyadır. IPv4-ün bit uzunluğu 32 bitdir, IPv6 isə bu rəqəm 128 bitdir. Yəni IPv4-də məsələn burada örnək var 192, 168, 5, 18 kimi. Bunun hər biri 8 bitdir, hər bir nöqtə ilə ayrılan hissə və bu birlikdə 32 bit edir. Amma bu IPv6 128 bit uzunluğundadır. Əslində IPv6-nın yaranma məqsədi ilk öncə elə IPv4-ün bu limitli sayda adreslərinin aradan qaldırmaq idi. Çünki görə biləcəyiniz kimi IPv4-ün adres sayı 4.3 milyarddır və bu artıq demək olar ki, çox az bir rəqəmli cihazlar üçün. Amma net protokolundan sonra əslində bu problem bir qədər düzəldi. Yenə də IPv6 istifadə olunan məqamlar var. IP ünvanları ilk yaranan vaxtı bu şəbəkə ölçülərinin fərqliliyinə görə bir neçə sinifə bölünmüşdür. Bu siniflər A, B, C, D və Y olaraq adlanır. 5 hissəyə bölünüb. Hər sinifin özünə məxsus ünvan aralığı və istifadə məqsədi var. Gəlin bunlarla ayrı-ayrı tanış olaq. A sinifi əhatə dairəsi ən böyük olandır. Bu, böyük təşkilatlar və çox geniş şəbəkələr üçündür. IP ünvan aralığı 1-dən, yəni ilk okteti 1-dən 126-ya qədər davam edir və default olaraq subnet maskı 255.0.0.0-dır. Xüsusiyyəti isə çox az sayda şəbəkə olmasına baxmayaraq burada, amma hər bir şəbəkədə milyonlarla host cihaz yerləşə bilər. B sinifində isə əhatə dairəsi orta ölçüdədir və orta ölçülü təşkilatlar və universitetlər üçündür. IP ünvan aralığı isə 128-dən 191-ə qədərdir. Default olaraq subnet maskı 255.255.0.0-dır. Bu sinifin xüsusiyyəti minlərlə şəbəkə ola bilər və hər birində minlərlə host ola bilər. C sinifi isə daha kiçik şəbəkələrə aiddir. Bura ev və kiçik ofisləri aid etmək olar. IP ünvan aralığı 192-dən 223-ə qədərdir. Bunun default subnet maskı isə 255, 255, 255 və 0-dır. Hər şəbəkədə maksimum 254 host ola bilər. Bu o mənaya gəlir. Yəni belə düşünün ki, hər oktetdə 256 ədəd ola bilər, yəni 0-dan 255-ə qədər və bu 255 olan hissələr bu subnet maskda onların hasili bizə şəbəkənin sayını verir. Sonuncu qalan 0 isə burada bir oktet qalır və bu isə 256 ədəd olduğu üçün 254 host ola bilir. Niyə 254 olur? 2 dənəsi olmur. Çünki bunlar daha çox broadcast yayımı üçün ayrılır.
Yəni xüsusi istifadə üçün ayrılır və ona görə də 254 ədəd ola bilər. Yəni belə deyək ki, məsələn, B sinifində 2 sıfır var idi, belə hesablaya bilərsiniz. Onların hər birinin hansı, yəni 256 vurulsun 256, daha sonra isə sadəcə 2 çıxırıq ondan və ola biləcək ki, host sayını tapırıq. Daha sonra D sinifi gəlir. D sinifi multicast üçün nəzərdə tutulub. IP ünvan aralığı 224-dən 239-a qədərdir. İstifadə məqsədi isə multicast yayımı üçündür. Yəni məlumatın bir çox cihazlara eyni vaxtda göndərilməsi üçündür. Bu sinifdəki IP-lər cihazlara təyin olunmur, yəni kompüterlərə IP olaraq istifadə olunmur. Son olaraq E sinifi eksperimental sinif adlanır. IP ünvan aralığı 240-dan 255-ə qədərdir. Bunun istifadə məqsədi isə araşdırma və eksperimentlər üçün ayrılıb. Geniş istifadə üçün nəzərdə tutulmayıb. Bu sinif ünvanları internetdə yönləndirilmir. Private və public IP ünvanları nədir? Public IP ünvanları qlobal internetdə unikal olan və ünvanlana bilən IP ünvanlardır. Private IP isə lokal şəbəkələrdə nəzərdə tutulub, internetdə birbaşa istifadəsi olmayan IP-lərdir. Məsələn, 192, 168 ilə başlayan bütün IP ünvanları və ya 10 ilə başlayan bütün IP ünvanları private IP-yə aiddir. Subnetting nədir? Subnetting şəbəkəni daha kiçik hissələrə bölmək deməkdir. Bu, həm performans, həm də təhlükəsizlik baxımından çox faydalıdır. Subnet mask IP ünvanından hansı hissəsini şəbəkəyə, hansının isə cihazlara aid olduğunu müəyyən edir. CIDR, Classless Interdomain Routing, yəni /24/16 kimi yazılır və subnet maskı ifadə etmək üçün istifadə olunur. MAC ünvanı nədir bəs? MAC Media Access Control hər bir şəbəkə interfeysinin unikal şəxsiyyət nömrəsidir. Yəni belə desək, daha doğrusu hər bir cihazın unikal bir ID nömrəsi kimi demək olar. Bunun formatı 6 hissədən ibarət olur və ilk 3 hissəsi sabit olur və cihazın markasına uyğun olaraq dəyişir. Digər 3 hissəsi isə network interfeysinə uyğun olaraq dəyişir. Tətbiq sahəsi şəbəkənin layer 2-sində, yəni data link layer səviyyəsində cihazların tanınması üçün istifadə olunur. Son olaraq routing və switching nə deməkdir? Şəbəkədə məlumatın düzgün istiqamətdə hərəkət etməsi üçün bu iki anlayış çox əsas rol oynayır. Routing yönləndirmə mənasındadır. Məqsədi isə məlumatın qaynağından təyinat yerinə ən uyğun yola çatdırılmasıdır. Layer 3-də işləyən cihazdır. RIP, EDRP kimi yönləndirmə protokolları mövcuddur. Switching isə Layer 2-də işləyir və MAC ünvanları ilə işləyir. Məqsədi isə lokal şəbəkə daxilində məlumatın cihazlara çatdırılmasıdır. Beləliklə, bugünkü dərsimizin sonuna gəldik. Bu dərsimizi daha yaxşı anlamaq üçün subnettingin necə işlədiyini öyrənə bilərsiniz daha ətraflı və router və switchlərin real şəbəkədə necə işlədiyini də öyrənə bilərsiniz. Bunlar dərsimizi daha da möhkəmləndirməyə sizə kömək olar. Bundan əlavə hər hansı bir sualınız yaranarsa bizimlə bölüşə bilərsiniz. Kömək etməyə hər zaman hazırıq. Belə, gələn dərsimizə görüşənə qədər özünüzdən müğayət olun.